Hər birinizi kanalımda salamlayıram. Kanalıma hoş geldiniz. Bugün sizinle çok tatlı, hem de çok asan hazırlanan cappuccino reseptini paylaşıram. Başlayıq hazırlama qaydasına. Əvvəl qabın içərisinə 2 dolu yemək kaşığı hazır əridilmə kofe, 2 yemək kaşığı şəkər tozu, 5 yemək kaşığı qaynar su əlavə edib mikserlə yaxşı köpüklənədək qarışdırıram. Kofe yaxşı köpükləndikdən sonra stəkanların içərisinə isti süd əlavə edib, üzərindən də hazırladığım kofeli qarışımı əlavə edirəm. Cappuccinolar hazır oldu. Çox dadlı alındı. Üzərinə zövqdən asılı olaraq krem halına gətirilmiş qaymaq da əlavə edə bilərsiniz. Bugünkü videom bu qədər. Əgər bəyəndinizsə, bəyən düyməsinə basmağı, kanalıma dəstək olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.